Mən bunu deyərdim sizə ki, bizim dinə olan baxışımızla dindara olan baxışımız Peyğəmbərin və Əhl-i Beytin dinə və dindara olan baxışı ilə fərqlidir çox məsələlərdə. Biz çox məsələləri yanlış düşünmüşük. İcazə verin, cürət edirəm. Doğrudan çoxlarımız dinin çox məsələlərin yanlış başa düşmüşük. Düz dərk eləməmişik. Biz bir cür qiymət vermişik, din başqa cür qiymət verib. Bizim zahid bir insan anlayışı, zahid bir insana necə baxırıq, kimə zahid deyirik? Dünyanı tərk edənə biz zahid deyirik. Yəni o insana zahid deyirik ki, gündəlik gedir, biraz işləyir, pul qazanır, ailəsini təmin edir, artıq qazanmır, bütün gündə ibadət edir, ibadəti yerində, itaəti yerində. Biz belə insanlara zahid kimi baxırıq adətən. Çoxlarımız iqrar edin. Yəni biraz işləyir, ailəsini təmin edir, da başqa şeyə də qarışmır, heç nə ilə də qarışıb qarışacağı yoxdur, ibadəti itaəti yerində biz deyirik bu zahiddir. Bizim baxışımız, yəni dünyanın nə qədər bir insan tərk edirsə, o qədər də zahid olur. Amma dinin baxışı budur, Peyğəmbərin imamətin baxışı budur, yoxsa yox. İmamətin baxışı tam əksinədir. Peyğəmbərin baxışı tam əksinədir, dinin baxışı əksinədir. Din buyurur, nə qədər bacarsan, din kimə zahiddir, deyirəmsə. Din nə qədər bacarsan, çox maddi imkanın olsun, indi imkanın varsa da bacarsan. Çalış imkanın çox olsun, maddiyyatın çox olsun. Qazanmaqda zahid olma, xərcləməkdə zahid ol. Din bunu deyir. Din deyir, dünyanı qazan, qazan, yığ, yığ, yığ. Yığmaqda zahid olma, xərcləməkdə zahid ol. Demə ki, yığmıram, mənə dünya lazım deyil. Sən belə deyirsənsə, deyir, zahid deyilsən. Zahid o zaman sanki dünya səndə var, dünyanı verirsən Allahın yolunda. Onda olursan zahid. Bizim baxışımız nədir? Bizim baxışımız budur ki, pul qazanmaqda zahid ol. Xərcləməkdə zahid olma. Ona bax, biz o insanlara zahid deyirik ki, məsələn, heç pulu da yoxdur, varı da yoxdur. Din deyir, yox, onlara zahid elə demə. Din deyir, zahid odur ki, milyonu var, pulun xərcləyə bilir. Allah deyən yerdə, o da zahid. İmam Rıza Aleyhisselamın gözəl sözü var, buyurur, harada ki tənbəllik var, məyusluq var, orada iman deyilən bir şey yoxdur. Eşidimə bilim. Harada ki cəmiyyət süsləşib, məyuslaşıb da, ümidin kəsib, orada iman yoxdur. Dini camiyədə məyusluq olmaz. Dini camiyədə fərdlər tənbəllik eləməz, çalışqan olarlar. Harada ki tənbəldir insan gördüz, onda iman adlı bir şey yoxdur. Harada ki məyus insan gördüz, özü də məyusdur, cəmiyyəti də məyus eləyir, o insanın imanı yoxdur. Dinin baxışı budur. Və imamlar da vaxtaşırı belə islahatlar aparıblar fikirdə, təfəkkürdə. Məsələn, gəldilər imamlardan birinə dedilər ki, biz filan kəslə həc ziyarətində idik. Bilsən, nə qədər abid insanıydı, deyir, neynirdi ki o? Deyir, baxdıq, bütün gün ibadət elədi. Deyir, biz onun paltarını, məsələn, kim yuyurdu, filan işi kim görürdü, yeməyi kim hazırlayırdı, başqa işləri kim görürdü. Deyir, o eləmirdi, o ibadət elirdi, biz yığıb-yığışdırırdı. İmam qayıtdı, o siz ondan daha çox abidsiniz. Siz ondan daha çox abidsiniz. O abiddir. Abiddir o deyil. Bizim baxışımızda abid kimdir, imamın baxışında abid kimdir. Məsələn, baxışımız belədir ki, bir insan gələ hiləgər olmasın, düzdür. Yaxşı baxışda gələ hiləgər olmayaq. Deyirik, mömin odur ki, gələ hiləgər olmasın. Amma dinin baxışı nədir? Dinin baxışı biraz fərqlidir. Deyir, dindar odur ki, əllə salam deyir, bu sözü Nəhcül Bəlağada. Deyir, dindar odur ki, hiləni bilir, hiləni eləmir. Əsl mömin budur. Hiləni bilir, hiləni eləmir. Nəinki heçindən başı çıxmır, başını salıb aşağı, hilə də eləmir. Din deyir, bu belə mömin deyil, biz istədiyimiz dindar deyil. Bu bəsirətsiz insandır, kör-körana yaşayan insandır. Dindar odur ki, məsələlərə baxıb təhlil eləyə bilir. Başını hərdən qaldırıb, bir yuxarı baxır, ora baxır, sağa baxır, sola baxır. Təhlil eləyə bilir, düşünə bilir. Avam insan deyil, vur əlindən çörəyə al, belə deyil. Belə insan deyil. O, məsələn, xristiyanlıqda belə bir fikir var da, deyir, sağ üzvə vurdular, o bir süzü göstər. Onu da vursun. Dində belə bir şey yoxdur. Dində bu var ki, sağ üzvə vurdular, o birisi üzvü göstər ki, o birisi üzün ki, gizlənmişdi. Şücaət üzün, onu görsünlər. Dində biraz fərqlidir. Firondan danışanda Quran-ı Kərimdə deyir, Firon deyir, insanları avam elədi, sonra başına nə oynaşdaşdı. Deyir, agah ol, məsələləri təhlil elə. Hətta o,
O dindar ki, bəsirəti yoxdur, məlumatsızdır, avamdır, onun dinə vurduğu zərbə hara, bir nəfər düşmənin vurduğu zərbə hara. Bunu ilə müqayisə ola bilməz. O dindarın vurduğu zərbə daha ağır zərbədir. Ona görə din deyir, qalxdın hər gün ayağa, bir bax, dünyada olan gedişata bax, gedişatı tut, məsələlərə bax, diqqətlə bax. Hədisdir Peyğəmbərdən buyurur, mən əsbəhə, bir insan sübh eləsə, la yəhdəmmə bi umuril muslimin fələysə minhum. Bir insan sübh eləyə, amma sülpü qalxa, heç müsəlmanların dərdini çəkmirsə, o müsəlman deyil.